6 il əvvəl fevralın 17-si Səma gözlü bir oğlan dünyaya gəlir. Səmaları fəth edən pilot Ramiz Qasımov. Uşaqlıqdan hər işinə, xüsusən də təyyarələrə maraqlı olan Ramiz təhsilini elə bu istiqamətdə alır. Tapşırıqların öhdəsindən məharətlə gələn pilota həmkarları Dəmir Qanadlı Qəhrəman deyə müraciət edirdilər. Ramiz 45 il bir ömrə böyük bir həyat yerləşdirdi. Tarix yazdı, oxudu, örgəndi, örgətdi. Ramiz bizim hər birimiz üçün bir örnəkdir. Qarabağı düşmən tapdağından azad etmək arzusu ilə yaşayan Ramizin gözlədiyi məqam sentyabrın 27-si yetişdi. Vətən müharibəsində onun döyüş yolu Tərtər istiqamətindən başlayır. Ali Başkomandanın hücum əmrini çox böyük sevgi ilə qarşılayıbdı. Hətta döyüş tapşırığına 20 dəqiqə əvvəldən qalxıbdı. Vurulduğu an, ondan bir yerdə olan o hərbi ekipaj üzvləri onlara vertolyotu tərk etmək əmrini vermişdi. İşğal altında olan və özümüzdə olan əraziləri birbaşa nəzarətdə saxlayan o cür bir sistemi məhv etmək, necə deyərlər, bizim ordumuzun uğur qazanmasında sanki bir qapı rolunu oynadı ki, o qapı açıldı. Qəhrəman pilot 25 gün komada qalır. Həkimlərin bütün səylərinə baxmayaraq, oktyabrın 22-sində şəhadətə qovuşur. Onun qəhrəmanlığı dövlət tərəfindən yüksək qiymətləndirilib. Polkovnik Leytnant Ramiz Qasımova ölümündən sonra Vətən Müharibəsi Qəhrəmanı adı verilib. 27 ildir ki, yəni həp yolunda, necə deyim, canını qoydu. Düzdür, şəhid oldu, vətən sağ olsun. Amma yaddaşlarda qaldı, öz qanı ilə tarix yazdı. Atamdan çox, lap çox fəxr edirəm. Şəhidlər bilirəm ki, ölmür. İndi mənə atam cənnətdə mənə baxır yenə. Mən atamla çox fəxr edirəm. Nə yaxşı ki, mən qəhrəmanın qızıyam. Şəhidlik zirvəsi hamıya qismət olmur, amma mənim atama qismət oldu. Bugün Ramiz Qasımovun doğum günüdür. Ailəsi deyir ki, o heç vaxt doğum günlərini qeyd etməyi sevməzdi. Amma bugün hamı məhz onun üçün toplaşıb. Hər kəs yerindədir. Bir tək o yoxdur. Doğum günün mübarək Dəmir Qanadlı qəhrəman. Cənnətində rahat uyu. Əntiqə Fərəcova, Qəhrəman Məmmədov, Cavid İsmayıl, Xəbərlər.